ATV-də yayımlanan bağ mövsümü verilişi bu dəfə müğənni Manaf Ağayevin bağ evində qonaq olub. Baku Dablis xəbər verir ki, müğənni bağ evini çətinliyi ilə tikdiyini qeyd edib. Bu bağ elə belə əmələ gəlməyib. Ən gözəli odur ki, mən cibə girib, oğurluq edib bağ tikməmişəm. Alın tərimlə 35 ildir göylərdəyəm. Rusiyada aylarla, illərlə qalmışam və toy oxumuşam. Bir dəfə torpağını almışam, bir dəfə divarını tikmişəm. Aparıcı Kamilə Babayevanın ad günü olub. Axşamazın məlumatına görə, o özəl gününü ailəsi ilə birlikdə qeyd edib. Kamilə şəhər restoranlarından birində keçirdiyi məclisdən videonu Instagram səhifəsində paylaşıb. Qeyd edək ki, 40 yaşı tamam olan Kamilə Babayevanın bir qız övladı var. Əməkdar artist Könül Kərimova istirahətə yollanıb. Bir müddət əvvəl Alanyada dincələn müğənni, indi də Yesentükiyə gedib. Kərimova oğlu Rəşadla birlikdə sanatoriyada qalır. İfaçı övladı ilə şəkillərini Instagramında paylaşıb. Qeyd edək ki, Könül Kərimovanın oğlu müğənni kimi fəaliyyət göstərir. Aparıcı Zahur Kamal Instagram səhifəsində çimərlik fotosunu paylaşıb. Axşamazın məlumatına görə Türkiyədə dincələn aparıcı, Oğuz kənarında çəkilən şəklinə səhər-səhər suyun və çinməyin ayrı ləzzəti var sözlərini yazıb. Zahir yarıçılpaq fotosuna gələn tənqidlərin qarşısını almaq üçün şərh bölməsini bağlayıb. Onun şəklinə 10 mindən çox bəyənmə gəlib. Qeyd edək ki, Zahir Kamal açıqlamasında çimərlik fotolarına daha çox bəyənmə gəldiyini bildirmişdi. Xalq artisti Aygün Kazımovanın müğənni qızı İlqarə son günlər paylaşdığı fotolarla gündəm olub. Publikas xəbər verir ki, İlqarə artıq çəkilərini atması ilə diqqət çəkib. İzləyiciləri bu dəyişikliyə laqeyd qalmayıb və ona necə arıqlaması ilə bağlı suallar ünvanlayıblar. Qəbələdə 10-cu Beynəlxalq Musiqi Festivalı keçirilib. Axşamazın məlumatına görə, festivalda bir çox məşhur sima qonaq qismində çıxış edib. Tədbirdə yer alanlar arasında xalq artisti Murad Adgüzəlov və həyat yoldaşı Aysel Teymurzadə də olub. Cütlüyün fotolarını tədbir iştirakçıları sosial şəbəkələrdə paylaşıblar. Tədbirlərdə gec-gec görünən Murad və Aysel'in yeni şəkilləri maraqla qarşılanıb. Müğənni Murad Arif, Heydər Əliyev mərkəzinin parkında konsert verib. Axşamazın məlumatına görə, ifaçı ilk solo konsertinin təəssüratlarını bölüşüb. Bu nağıl idi, mən yuxu görürdüm sanki. Havaya, küləyə rəğmən minə yaxın insan tək mənim üçün toplaşdı və bütün mahnılarımı mənimlə əzbərdən söylədi. Bu izdihamı gördükdən sonra daha ciddi, böyük layihələr etmək istəyirəm. İnsanlar sevgisi ilə məni oyatdılar. Anladım ki, 3 il boyunca təqdim etdiyim işlər, kliplər, nəğmələr bu zəhmət əvəz deyil. Çox xoşbəxt və minnətdarım. Xəstəlik səbəbi ilə həyatını itirən rapper Anar Nağılbazın ikinci dəfə evlənməsi xəbəri bir neçə ay öncə yerli mediada yayımlanmışdı. Lakin onun dəfnində ikinci xanımının iştirak etməməsi rapperin evliliyinin yalan olması ilə bağlı iddiaların ortaya çıxmasına səbəb olub. Oxaz xəbər verir ki, Nağılbazın anası Şərqiyə Cəbiyevanın ikinci gəlini Aytən haqda açıqlamaları bir mənalı qarşılanmamışdı. Sosial şəbəkə istifadəçiləri Cəbiyevanı yalan danışmaqda ittiham edərək belə bir şəxsin olmaması barədə iddialar səsləndirmişdi. Rapperin nikah şəhadətnaməsi ortaya çıxıb. Belə ki, şəhadətnamədə Nağılbazın 25 yanvar 2018-ci il tarixdə Aytən Həmidova ilə evləndiyi qeyd olunub. Əməkdar artist Kəmalə Müzəffər arxiv fotosunu izləyiciləri üçün paylaşıb. Aktrisa 1990-cı ildə çəkilən şəklini Instagramında yerləşdirib. Kəmalə Müzəffər fotoya arzularımızı əməllərimiz gerçəkləşdirir. 1990-cı il ən böyük arzular dövrü sözlərini yazıb. Xalq artisti Səməd Səmədov Bodrumda ev alıb. Axşamazın məlumatına görə müğənni bu haqda 5-5 verilişində qonaq olarkən deyib. O bildirib ki, ailə üzvləri hazırda Türkiyədəki həmin evdə dincəlir. İndi Bodrumdan ev almaq asandır. 30, 40, 50 minə ev ala bilərsən. Tək mənim yox, bir çox tanınmışın orada evi var. Ailə üzvlərim hazırda orada dincəlir. Təxminən 15 nəfərdirlər. Müğənni Aysel Əlizadə görünüşündə dəyişiklik edib. Axşamazın məlumatına görə, hər zaman qara saçlarla dolaşan sənətçi onları rəngləyib. Aysel yeni görünüşünü çox bəyəndiyini bildirib. İfaçı fotolarına böyük dəyişiklik etməmişəm, ürəyim gəlmir böyük dəyişikliyə sözlərini yazıb.